Hangi seferli parçalar hangi insanlar seferli parçalara alıp olmamaya karar veriyor? Bu tür parçalar neceye yakın tutulmaktadır? Buyur. Değerli parçalara, ne olur bu kadar ciddi? Gənc əsrin ən qlobal problemlərindən biri də narkomaniyadır. Ağ ölüm adlandırılan bu bəla gənclərin normal həyatını zəhərləyən zərərli vərdişlərdən biri də narkotik maddələrin qəbulu sağlamlığa təsir etməklə yanaşı bir sıra sosial problemlərə də səbəb olur. Narkomaniya digər vərdişlərə görə daha təhlükəlidir. Narkotikləri satan insanlar həmçinin yenə alacaq tərəfində olurlar. Onlay maddi imkan aşağı olan gəncləri tapdıqları kimi, asanlıqla maddi imkanı çox yaxşı olan gənclər də tora sala bilirlər. Narkotikdən istifadə edənlərin əksəriyyəti gəncəkən ölür. Onlar cinsi yolla yolxan infeksiyalara, o cümlədən hepatit C-yə yoluxur. Bəziləri isə uzun müddət müalicə alaraq ailəti və cəmiyyət üçün böyük bir yükə çevrilir. Narkomaniyanın yayılması millətin sağlam həyat tərzi üçün təhlükə törədir. Narkotik maddələrin qəbul edilməsi ilə insan fiziki və psixoloji cəhətdən məhv olur. Narkomaniya yaddaş və təfəkkürü pozur, həyata siyasi və peşəklərə qarşı laqeydlik yaradır. Cəmiyyətin böhranlı dövründə narkomanlıq artır. Sosial münasibətlərə mənfi təsir göstərir. Narkomaniya orqanizmi zəifləməsinə, bədənin arıqlanmasına və fiziki gücün düşməsinə gətirib çıxarır. Organizmin zəhərlənməsi daxili orqanların, qaraciyər və böyrəyin zəhərlənməsinə gətirib çıxarır. Narkomanlar içərisində ən geniş yayılmış xəstəlik hepatitdir. Ən qorxulu xəstəliklər orqanizmə qan vasitəsilə daxil olur və vena vasitəsilə qəbul olan narkotikdən istifadə edən narkomanlar qan ilə tez-tez rastlaşırlar. Rəsmi statistikağa görə son 5 ildə Azərbaycanın narkomanların sayı 10 dəfə artır. Son məlumatlara əsasən Respublikada narkomanların resmi sayı 31 bin neferden artıktır. Geleceğimizi koruyak, ya yok deyək.